Qərar rayonunda Vətən mübarizəsi şəhidi Kamal Əbilovun ailə üzvləri ilə görüş keçirilib, ailənin mənzil məskun şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlərlə tanışlıq olub. Görüş zamanı Şəhrur rayon icra hakimiyyətinin başçısı Kemal Cəfərov bildirib ki, Azərbaycan tarixinin zəfər salnaməsi olan Vətən müharibəsində Şəhrur rayonundan olan hərbi qulluqçular da əsl qəhrəmanlıq göstərərək şəhid və qəzə kimi müqəddəs zirvəyə yüksəliblər. Bu kateqoriyadan olan şəxslər dövlətimiz tərəfindən lazimi səviyyədə dəyərləndirilir. Onlara fəxri adlar verilir, müavinətlər təyin edilir. Şəhidlərimizin xatirələri əbədiləşdirilir. Şəhid və qəzə ailələrinin mənzil məişət şəraiti yaxşılaşdırılır. Naxçıvan Muxtar Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Cədbabayev muxtar respublikamızda müharibə iştirakçılarına və şəhid ailələrinə göstərilən diqqət və qayğıdan danışıb. Bildirib ki, dövlətimiz tərəfindən şəhid ailələri və müharibə zamanı sağlamlıq imkanlarının qismən itirmiş şəxslər mənzil və avtomobillərinə təmin olunur əşğulluq sahəsində keçirilən tədbirlərdə bu kateqoriyadan olan şəxslərə üstünlük verilir. Hərbi əməliyyatlar zamanı sağlamlığını qismən itirmiş insanlara müvafiq reabilitasiya xidmətləri göstərilir. Vurğulanıb ki, Naxtəvan Muxtar Respublikası Ali Məclisi Sədrinin müvafiq fərmanı əsasında yaradılmış Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fonduna könüllü iyanələrin ödənişi davam etdirilir. Fondun vəsaitləri hesabına bir çox ailənin mənzil məişət raiti yaxşılaşdırılır. Muxtar respublikadan kənarda müalicə alanların xərcləri qarşılanır. Müvafiq kateqoriyadan olan şəxslərin kredit borçları və təhsil haqqları ödənilir. Qeyd edək ki, ötən dövr ərzində şəhid Kamal Əbəlovun ailəsinə məxsus evdə zəruri təmir bərpa işləri aparılıb. Çatışmazlıqlar aradan qaldırılıb. Bununla yanaşı şəhidin anası Kəmalə Əbəlova özünü məşğulluq proqramına cəlb edilib. Fərdi təsərrüfatını qurmaq üçün aktivlərlə təmin olunub. Şəhid anası Kəmalə Əbəlova göstərilən qayğını yüksək qiymətləndirib. Adila Safarova, Şəbnəm Həmzayeva, Vurğun Bağırov xəbərlər.